Azərbaycan ordusunun hərbi qulluqçusu vəfat edib. Müdafiə Nazirliyi İctimai Televiziya müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər Xanqişiyev Mətin İsrafiloğlunun vəfat etməsi barədə məlumatı təsdiq edib. Məlumatda deyilir: Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər Xanqişev Mətin İsrafiloğlunun tənəffüs yollarının mədə möhtəviyatı ilə tutulması nəticəsində mexaniki asfiksiyə səbəbindən vəfat etməsi barədə məlumatı təsdiq edirik. Müdafiə Nazirliyinin rəhbərliyi vəfat edən hərbi qulluqcumuzun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, səbir diləyir. Allah rəhmət eləsin.